Milli Mənəvi Dəyərlər Verilişinin layihə rəhbəri və aparıcısı Aygün Hüseynov xanım olaraq yenidən siz izləyicilərlə bərabərik. Bugün gözəl bir təqdimatda sizlərlə qonaqlarımı təqdim edirəm. İlbəy Salmanov, Həqiqətlə Üz-Üzə qəzetinin baş redaktoru. Tarverdi Məmmədov, şair, publisist, üç kitab müəllifi. Vüsalə Cəfərova, şair, nazir. Tərzənimiz İslam Cəfərov, Əli Yusif, şairimiz, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, bir çox mükafatlara layiq görülmüş. Əsrin Ziyalı jurnalının, gördüyünüz kimi, təsirçi və baş redaktoru Məlikə Göyçəli, eləcə də onun müavini Sahibə xanım Gəncəli. Hər birinizi salamlayıram bugünkü verilişimdə. Dəvətimi qəbul edib gəldiyinizə görə təşəkkür edirəm. İlk növbədə istəyərdim ki, bir izləyicilərimizə təqdim etmək üçün gözəl bir şairimiz Nasimizə şeir istəyərdim ki, ərğəman olsun. Buyurun, sizi dinləyək ilk növbədə. Çox sağ olun, təşəkkür edirəm. Mən ilk öncə Ana Əsgər gedirəm şeirini səsləndirəcəm və onun arxasınca oğlum şeirini səsləndirəcəm. Buyurun, dinləyin. Yadımda mı Ayana? Bir zamanlar deyərdim, səni qoymaram oğlum, əskərliyə gedəsən. Bax, artıq böyümüşəm, ali təhsil almışam. Dur, gəl, məni yola sal, ana, əskər gedirəm. Sən mənim mərd anamsan, bax, ağlama dalınca. Bilirəm, üzülürsən məndən ayrı qalınca. Artıq uşaq deyiləm, sən qaçasan dalınca. Vətən çağırır məni, ana, əskər gedirəm. Nə əzabla böyütdün, həm anam, atam oldun. Büdürəyəndə ayağım, sən mənə dayaq oldun. Üzərimə titrədin, qoruyan mələk oldun. Dur yola sal oğlunu, ana, əskər gedirəm. Heç də üzülmə, ana, gözə yaş düzmə, ana, sən gürurlan mənimlə, nəfəs alım səninlə. Dur, ayana, yaxınlaş, xeyr dua ver mənə. Sus əp mənim arxamca, ana, əskər gedirəm, ana, əskər gedirəm. Çox gözəl, Vüsalə xanım, sizi təbrik edirəm. Əlbəttə, bugün çox ana haqqında çox gözəl. Nə qədər mən həmişə deyirəm, ana haqqında nə qədər şeylər yazılsa da çox azdır. Ancaq burada gözəl bir əskərdə, ona 44 günlü müharibə ərzində bizim oğullarımız, əskərlərimiz doğrudan döyüşkən edə. Bugün biz qalib ölkənin qalib vətəndaşlarıyıq. Sonradan Seyinə söz deyiləcək. Ancaq bugün istəyirəm indi Həqiqətlə Üz-Üzə qəzetinin baş redaktoru. Əlbəy müəllim. Siz mənim neçə dəfələrlə verilişimdə, təqdimatda olmuşsunuz. Uzaq yerlərdən gəlmişsiniz, deyək ki, bugün Cəlilabad rayonunda yazırsınız, yaradırsınız, həm də bir şair kimi. Bugün bizim izləyicilərimizə, tamaşıçılarımıza deyək sözləriniz. Buyurun, sizi dinləyək. Çox sağ olun, minnətdarım. Aygün xanım, məni də bu tədbirə dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Və mən bildi qeyd etmək istəyirəm ki, mən Mələkə xanımı uzun müddətdə tanıyıram. Yəni, bir şairə xanım kimi, bir ziyalı kimi tanıyıram. Və bugün əlimizdə olan Əsrin Ziyalıları jurnalının əvvəllər Əsrin Ziyalıları qəzetdə çap olunurdu, eyni adda çap olunurdu. Və amma həmən qəzetdə müxbir vəzifəsində çalışırdım. Yəni, yazılarımız yazılırdı, qəzetdə gedirdi və qəzetdə böyük nüfus sahibi idi. Və bu günləri isə Əsrin Ziyalıları jurnalı deməli çap olur. Bu jurnalda mən deməli oxudum. Çox maraqlı, çox nəfis bir jurnaldır. Respublikamızın tanınmış ziyalılarının haqqında bu jurnalda yazılıb. Və mənim haqqımda da deməli yazılar var. Mən buna görə də Məlikə xanıma və onun müavininə təşəkkür edirəm. Və hesab edirəm ki, inşallah bu jurnal bu oxucuların deməli xoşuna gələcək və böyük deməli nüfuza sahib olacaq. Və mən ilk öncə qeyd etmək istəyirəm ki, özümə buz bilirəm ki, Məlikə xanım və onun kollektivinə gələcək işlərində belə, yəni jurnalın çapında uğurlar arzu edirəm
və hesab edirəm ki, bunlar deməli uzun müddətli bu işləri davam edəcək. Hamıza bir daha təşəkkür edirəm. Çox sağ olun, var olun. Allah inşallah deməli sizləri var eləsin. Minnətdarım. Çox sağ olun. Biz də sizə təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəlmişsiniz. Doğrudan da jurnaldan söz açınca mən burada baxıram. Bizim dəyərli şair publisimiz Darverdi müəllim. Sizin də burada yazınız gedib Cəlilabad rayonundan sonra yazıb yaradırsınız. Necə kitab müəllifiniz? Siz nə deyə bilərdiniz haqqında? Bax, o jurnalda qeyd olun. Buyurun. Söz sizinlə. Belə hamınızı salamlayıram. Mən də bu işə dəvət üçün siz hamınıza təşəkkür edirəm. Mən elə doğrudan da ədəbiyyata gəlməyində bu şeyi əliyyada kitaba eləməyində Mələkə xanımın çox böyük zəhməti olur. Mənim kitablarımın üçün üç kitabı bir dəfə Məlikə xanım tapırıb, nəşriyyatdırıb və bundan əvvələ 20-21-ci il əsrdə Ziyalılar kitabında da mənim haqqımda mənim ensiklopedik formda. Nazıcıl olaraq məni yüksəldir. Ona görə də ona və onun kollektivinə həmişə minnətdaram və mən bir də dəvət etdiyi üçün sizə minnətdar olmaq bildirəm. Çox sağ olun. Uzun ömür, can sağlığı arzulayıram. Əlbəttə bu yaradıcılıq fəaliyyətinizə sizə uğurlar arzulayıram. Bu axırıncı ya axırıncı olsun, yazın, yaradın. Bəlkə bir musiqi kələnci dinləyək. Buyurun bizim dəyərli tərzənimiz İslam müəllim. Siz... Mən öz növbəmdə minnətdarım sizə ki, mən də bu verikə dəvət edəm siz. Bəli. Bu verikiniz daim olsun, gözəl verikiniz. İzləyicilərimizə bir dənə ifa, buyurun. İfa'nın adı zəhmət olmasa? İfa... Bilməm, nə ifa edeyim, o da musiqiniz var, hansını ifa edeyim sizə? Hansı məsləhəti bildiyiniz? Nazəndə sevgilim yadına düşdü. Dilbərim hansı var? Buyurun, ən gözəl mağını Dilbərim. Kələncimiz bizim izləyicilərimizə, bizə burada baxan qardaş Türkiyəmizə, İraq Türkmən qardaşlarımıza ərman olsun. Həqiqətən də bu yaxınlarda, hal-hazırda Bakıda İraq-Azərbaycan dedikdə Kərkük gecəsi keçirildi. Çox möhtəşəm gecə oldu. Onlar Bakıdaydılar, hal-hazırda Bakıdadır. Tədbirləri davam edir. İnşallah onlarla da bir tədbir keçirmək yəni istəyirik. Yəni, onlar üçün ərmağan olsun, çox gözəldir, əllərinizə sağlıq. Bizim şairimiz, mən deyədim, əslində yazıçılar birini üzrəyir, jurnalist, bir çox mükafatlar aradı. Yazıb, yaradan, yaradıcılığında dönüş edən bir adımdır. Neçə illərin yaradıcı insanı, həqiqətən də Əli Yusif müəllim. Sizin də mən biləm ki, izləyicilərinizə tamaşıcan deyəcək sözünüz var, buyurun. Təşəkkür edirəm, xanım. Mən sizin jurnalınıza göz gəzirdim. Həqiqətən ölkəmizin ziyanları haqqında böyük informasiya çağırıb etmişdir. Mən nə deyə bilərəm? Sizin jurnala, oğlu rəhbərinə uğurlar arzulayıram.
arzu edirəm ki, sizin uşağınız daha da şöhrətlənsin, daha da oxunaqlı olsun. Əsas odur ki, oxucu qazansın. Yəqin ki, mən yaxın oxuladım, mən də sizin jurnalda çıxış etmək imkanı əldə edəcəyim. Nibətsəniz. Və sizə təşəkkür edirəm ki, Allah sizə can sağlam versin. Daha böyük nailiyyətlər əldə edəcək. Təşəkkür edirəm. Peki, bir şiir sizdən. Buyurun, sizdən bir şiir dinləyək. Buyurun. Ama okuyacağımdır. Okuyum, problem yok. Gücüm olaydı. İstəmirəm ötsün həftələr, aylar. Ömrü alıp gedir uzanan yollar. Azalır gün bə gün, ömürdə alıp sayılar. Zamana dur deyən gücüm olaydı. Dağları donduran şaxtalı qarın. Həsrətdən can verən dərmanı yarın. Deməyə utanır, qoruyu varır, zamana dur deyən üzüm olaydı. Gecədən can alır, açılan səhər. Səhərin gözündə gördüm qəm kədər. Niyə belə keçir gülümü sədər, zamana dur deyən üzüm olaydı. Elə bir günəndə o gənclik çağım. Hələ də közərir yanan ocağım. Üzülüm hər yerdən yoxdur dayağım. Zamana dur deyən üzüm olaydı. Kəlir qüvvətim, güc axtarıram. Ağılıb qəlb evim, qorxsuz yanaram. Talihim verdiyi dərdə baxıram. Zamana dur deyən gücüm olaydı. Getməyim yandırar baxçamda gülü. Dərdə qəmə salar sevən bülbülü. Gözümə nalə çəkər o ağlı gözlü. Zamana dur deyən gücüm olaydı. Dağların dərdini arana çəkdim. Köylümdə dərdimə gül çiçək etdim. İlləri xəyalda uzağa çəkdim. Zamana dur deyən gücüm olaydı. Saxlaya bilmədim gedəni əldə. Bir namə yarımçaq qaldı ürəkdə. Töktü göz yaşını əli gedəndə. Zamana dur deyən gücüm olaydı. Çox gözəl şeydir. Alqışlayıram. İnşallah davamlı olsun. Biləmsin də yaradıcılığınız genişdir. Çox kitablar müəllifisiniz. Bəli, bu jurnaldan söz açınca bu əsrin ziyalıları demək olar ki, təsir başlayaraq da Mələkə xanım sizləri haqqında bu kitabı da sizə təqdim olunacaq. Gəlin alqışlayan Mələkə xanım, dəyərli bir ziyalımızı və istəyərdim ki, sizə söz verim. Çox sağ olun. Sənə qanısı təşəkkür edirəm, gözəl şairəmiz. Mən də Aygün xanım təşəkkür edirəm. Sadıq xanısı təşəkkür edirəm jurnalında. Bəli, Sahibə xanımına söz veriləcək, Mavinə. Qonaqlarım xoş gəliblər. Cəlləbatdan, bizə Cəlləbat elindən təşrif buyurublar. İlqəy müəllim, Tarvet müəllim. İslam müəllim də tanımış sənətçimiz, tarzanımız. Hər birini salamlayıram. İsmim müəllim, İsmim sizi. Mən də yaradıcıların yollarında, yorulmadan yollardayım. Mən özünüz bilirsiniz ki, artıq 15-ci ensiklopedik əsrin ziyaları, 20-21-ci əsrin yaradıcı və ziyaları barəsində kitablar çıxartmışam. Hər birini 300 nəfərdən biri özünə bağlı təqdim eləmişəm. Jurnalımız da çoxdan çıxır. Sadəcə bu ay iki jurnaldır. Qəzetimiz də çıxıb əsrin ziyaları adlı qəzet. Bu da əsrin ziyaları adlı jurnaldır. Bu jurnalda da mən çox danışmayacağım sözləri, siz danışarsınız. Yəni, vaxtımız az ola bilər. Jurnalda Milli Akademiyamızın sabit prezidenti, indi hal-hazırda direktoru. Yəni, bu da özünə yer tutubdu. Akif Əlizadə, sonra Misir Mərdanov, təhsil nazirimiz, uzun illər sabit təhsil nazirimiz. İndi də müxtəlif vəzifələrdə çalışır. Ondan sonra Azərtaş, Lalə Azərtaş Xəzərdə çalışır, aparıcı. Ondan məktəb direktoru var bizdə, Könül xanım. Yəni, başda Heydər Əliyev, İlham Əliyev olmaqla prezidentimiz. Onlardan akademikimiz Heydər Əliyev barəsində bir səhvə yazıbdı. Ad, o, ayın 10-u. Çıxı da jurnalımız. Ayın 10-undan bağlı. Ulu öndərimizin. Bəli, ulu öndərimizin doğum günü ilə əlavə qədər. Jurnalda yəni, Heydər Əliyev demişdi ki, hər kəs öz xətti ilə
uca zirvələri yol gedirsi ziyalı sayılırdı. Hər öz sənətini, dəstəxətini göstərməklə. Jurnalımızda hamısı əsrin ziyalılarına aiddir. Əsrin ziyalıları jurnalına aid olan şəxsiyyətlərdir. Hərbiçilərimiz var. Hələ qəhrəman şəhidlərimiz var. Hələ hərbiçilərimiz, müəllimlərimiz, akademiklərimiz, müxbirlərimiz, hər biri özünə yer tutub. Şəhidlərin ruhu qarşısında baş əyirik. Yeri gəlmişkən onda qeyd edeyim ki, həftənin bazar günü Şuşamıza səyahət elədik, ziyarət eləməyə getdik. Aşıq Pərməzinin xətti ilə müştərək şəkildə getdik. Jurnalımızdan bir xeyli ədəd aparmışdıq. Orada ziyalılarımızı təqdim elədik, içində olanlara da zəng edib demişdim, gəldilər, götürdülər. Nə bilim, valla, qəzetimiz çıxır, jurnaldır, kitabdır, elə bu ITV kanalıdır. Yəni, mən yaradıcıların yollarında yol getməkdən heç yorulmuram, zövq alıram. Orada da gözəl çıxışlar elədik, Şuşamızda çox sevindik, dağlara, dərələrə tamaşa elədik. Şuşamız çox gözəldir. Növbəti dəfə istəyərdik ki, hamımız birgə ITV kanalının xətti ilə Laçınımıza gedək, yəni Şuşamıza gedək, hər birimiz Allah qoysa. Biz Lili Mənəvi Dəyərlər Verilişində çox sağ olun. Orada da jurnalımızın bir təqdimatını eləyərik. Dəyərli sözlərinizə görə təşəkkür edirik. Bəli, jurnalımızın içində hər kim var, hamısını dəvət eləyərik. Gedərik, orada da bir yaxşı təqdimat eləyərik. Mən öncədən sizi təbrik edirəm, etmişdim də, yenə də təbrik edirəm. Bizim dəyərli burada olan ziyalılarımızı və eləcə də istəyər çap olunan dəyərli ziyalılarımızı. Və çox maraqlıdır ki, biz həmişə dəfələrlə verilişimizdə apardıq da, deyirdik ki, Əngilər, olsun ki... Aydın xanım, bəli, ötən dəfə Mehriban xanım jurnalımızın üzündə özünə yer tutmuşdu. Bu dəfə də akademikimiz orada özünə yer tutur. Burada kitablarımızın, ensiklopediyalarımızın yüz qalıqları da özünə yer tutur. Jurnalımızda Sahibə xanım, mənim birinci mavinim, bəli, söz verəcəm, mənə böyük köməklər eləyir. Yəni, sizlər mənə köməkdir. Tək əldən səs çıxmaz. Mən tək burada ne eləyə bilərəm ki? Sizin hər birinizlə, özünüzü yer tutubsunuz hamınız. Yəni, mən tək deyiləm, sizlər varsınız, fəxr edirəm sizlərlə. Güc birlikdədir, mən həmişə söylürəm, bizlər birlikdə gücdəyik, əlbəttə ki. Və biraz sözümü əlavə etmək istəyirəm ki, həqiqətən də mən apardığım verilişimdə biz həmişə dönə-dönə deyirdik ki, vaxt olsun bizim qalib bir ölkə olaraq bizim bu tədbirimiz Şuşamızda, Qarabağımızda, Laçında, Füzulidə, Ağdamda bütün zonalarda keçirdi və bugün də orada biz həvəsliyik, hətta belə qardaş Türkiyə və başqa digər ölkələrə gedəndə fəxrlə gedirik. Qalib ölkəni, qalib vətəndaşları, şairi, yazarı, həkimi, çünki biz artıq Şuşaya dönüş edirik və belə gələn qonaqlarımızı alqışlayırıq ki, onlar fəxrinə inanmırlar ki, biz torpaqlarımız 30 ildən artıq olan torpaqlarımızı işğaldan azad etdik. Əlbəttə, bax, bugün bu verilişin belə təqdimatın keçirməsinə biz əskərlərimizə vuruşan əskərlərimizə borcluyuq. Bugün şəhidlərimizi əlbəttə Allah rəhmət eləsin, məkanları cənnət, veteranlarımıza, qazilərimizə Allahdan can sağlığı arzu edirik və əlbəttə jurnalda söz düşüncə onun müavini bizim dəyərli Sahibə xanım Gəncəlidir. Bəlkə Sahibə xanım, sizin də nəsə bir sözünüz var, buyurun. Çox sağ olun, Aykun xanım, mənə söz verdiyinizə görə. Mənə nəvəl redaktorumuz danışdı, çox ətrafım danışdı. Mənə jurnalımızın daimi çıxmasını, adı çıxmasını arzulayardım və fəaliyyətlər arzulayardım. Əlbəttə, mən də bunun davamını arzulayıram. O gün olsun ki, bunun davamı daha çox uzaqlardan gəlsin və belə bir təqdimatı siz yenidən necə Şuşada, yəni xarici ölkələrdə də yəni təqdim edəcək. Yaxın günlərdə Laçında təqdimat edəcək. Bəli. Salih xanıma desin. Bəli, indi istərdim ki, bir şeirə, sənətə yenidən söz verək. Salih xanım, sizə bir şeir, yenə ikinci bir şeir. Çox sağ olun, teşəkkür edirəm. Mən bu gün oğlum hal-hazırda əskərdir, o yüzden de ən çox üstünlük verirəm əskərlərə yazdığım şeirlərə. Bəli, Allah doğru bu gün söyləndi, əskərlərimizi qorusun, saxlasın. Amin, inşallah. Oğlum, anan qurban, ay oğlum, dinlə mənim sözümü. Get nə olar, tez qayıt, yolda qoyma gözümü. O hiləcər düşməndən qoru hər an özünü. Düşmənlə qarşılaşsan, sən itirmə özünü. Arada bir zəng elə, mən eşidim səsini. Səsindən anlayacam, duyacam nəfəsini. Tanrım başın üstündən çəkməsin kölgəsini. Bilirəm, darda qoymaz heç zaman bəndəsini.
Bulut kimi gözlərim gecə gündüz dolacaq. Bir günüm bəlkə mənə dönüb bir il olacaq. Mənim fikrim, xəyalım hey yanımda qalacaq. Sənin həsrətin mənim qəlbimi yandıracaq. Boğazımdan bir tikə sənsiz keçməz bilirsən. Bir illik vətənimə qulluq edim deyirsən. Get, get ey gözümün nuru, Tanrı sənə yar olsun. Mərdimazar xainlər, qoy səndən uzaq olsun. Xeyr dua verirəm, get salamat gəl oğlum. Bircə gün qoyma sənsiz, mən saralım, mən solum. Məni təkcə yaşadan sənsən, qanadım, qolum. Qanadımı, qolumu qoparma, qurban olum. Qanadımı, qolumu qoparma, qurban olum. Bəli, təşəkkür edir. Doğrudan da biz də hamılıqla burada dəyərli ziyalarımız hamılıqla xeyir dua veririk. Bax, bugün keşik duyan, sərhəddə keşik duran əsgərlərimizə, zabitlərimizə Allah onları qoruyub saxlasın. Çox gözəl bir şeirdir. Ərvan olsun bütün zabitlərimizə, əsgərlərimizə. Bəli, müəllim, Əli Yusuf müəllim. Bəlkə siz də bir növbəti bir şeirinizi dinləmək çox xoş olardı. Bugün olduğu üçün şair və yaxud bir şeirini çoxmaq Şair həmişə sözünü şeirinə deyər, buyurun. Yaradıb tanrımız səhvən incə, xəyalı göylərdə yerə inincə, ürəyi üzülər, gülü dərincə, bir gül də iltibat şairi verir. O bəzən aramsız çay təki axar, bəzən də küşrəyib sel təki daşar, yanmamış ocaqsız elə amışar, gözlərdə görünməz şairi verir. Sevgi ilə oxsullanıb elə bil, sevincindən havalanıb elə bil, göy üzündə dumanlanıb elə bil, yarıya bölünməz şair ürəyi. Sözləri əfizli çiçəyə bənzər, könüllər o şair dillərdə gəzər, qəlb kədər əlindən özünü üzər, yaddaşdan silinməz şair ürəyi. Sözlər misra misra göydən ələr, yer özü sevinib nura qələnər, Soşan qəlbi yaradana gülənə bir sirdir, bilinməz şair bəyim. Qəşək. Çox güzəl alqışlayır. Təbdiqlə, Elbəy müəllim, sizin son sözünüz olmasın, çünki yenə mən sizi verilişlərimə dəvət edəcəyim, çünki sizin deyəcək sözləriniz çoxdur, yazılarınız. Bəlkə yenə də bir sözünüz var, buyurun, əziz deyəcək. Çox sağ olun, mən minnətdarəm. Mən də təbii ki, bu yaxları dedim. Mən əvvələn hamını təbrik edirəm, bura gəliblər. Bizim şair Əli Yusuf müəllim də, şairə xanımımız da gözəl şeirlər dedi. Və inanın ki, bu məclisə, bu tədbirə bir rəng qatdılar, yaxşı bir mənada. Mənim çox xoşuma gəldi. Və mən istəyərdim ki, elə həm Əli Yusuf müəllim, həm şairə xanım, həm bizim hamımız bu işlərimiz davamlı olsun, arzıl olsun, tədbirlərimiz olsun, biz də orada iştirak eləyək. Və ilk öncə, əlbəttə ki, mən bayaq dedim, mən Məlikə xanımı çoxdan tanıyıram. Əsrin ziyarları qəsinin baş redaktoruydu, mən də onun işçisiydim, müxbiriydim. O vaxtdan tanıram. Uzun müddətli dostluğumuz var. Yəni, Məlikə xanım etibarlı xanımdır, gözəl insandır, gözəl xanımdır, ziyalıdır, salatlıdır. Haqqında çoxlu yaxşı sözlər demək olar. Bütün yaxşı sözlər onun üçündür. Mən nə deyə bilərəm? Ancaq bayaqları bir söz dedi Məlikə xanım. Və mən xahiş edirəm ondan yenə bir Laçına səfərində inşallah bizi hazırlasın, gedəyin. Növbət səfərdə orada olağın. Bizim əlbəttə ki, bayaq Aygün xanım dedi, vaxt var idi, dövrən var idi, dedi, Şuşada çıxış eləyək, Laçında çıxış eləyək. O torpaqlar şükür Allaha qayıtdı. Allah xalqımıza, millətimizə, cənab prezidentimizə kömək olsun, ordumuza kömək olsun. Yəni bu işlər görüldü xalqımızın birliyi sayəsində. Deməli, biz də gedməliyik görə, biz əlimizdən gələn nə isə eləməliyik, o xalqımız da görsün ki, bugün belə bir tədbirlər keçir, belə bir yerimizdə, yurdumuzda, bizim üçün hamısından yaxşı, ən böyük fəxirdir. Ona görə mən Məlikə xanıma xahiş edirəm. Yəni ki, işə Allah qoysa, təşkil eləsin və biz hamımızda, əlbəttə ola bilər bundan başqalar da olacaq, yəni orada iştirak edəcək. Mən Məlikə xanımın Şuşa görüşündə, yəni gördüm sosial şəbəkədə çox sevindim, təbrik elədim. Çox sağ ol. Biraz da incidim ki, mənə niyə deməyibsən, niyə aparmayıbsan. Mənə sözləyim, hala deyilsən, səni aparacam. Ancaq hələ bir dedi, aparmadın, bundan sonra gələk nə olur. Oradan da Şuşa çox gözəldir. Gözəl idi, yaxşı idi. Hələ ta qədindən, tarix də oradan da müdrikləri unutmur.
Orada da İbrahim xan, Fəna xan canlarını vermişdi o vaxt hələ Şuşaya qurban. Şuşa o qədər gözəldir ki, Şuşa deyiləsi deyilir, onun gözəlliyi bir gəlin kimi bir bəzənmiş bir gözəl bir dünyadır. Baxdıqca tamaşasından doymur adam. Allah bizə İnşallah, bəli, Şuşaya da gedəcəyik, Laçına da gedəcəyik. Təbrik edirəm, can sağlığı arz edirəm Mələkə xanım, Agin xanım, sağ olun, sağ olun. Mən fəxr edirəm hər birinizlə. Sağ olun, var olun. Adam kövrəlir sizləri gördükə deyirsən, şükür Allah ki, ətrafımız belə ziyalarla şəxsiyyətlərlə davamlı olsun. Yəni bizdə nə imkan var, təbii ki, bir-birimizə dəstək verəcək ki, işlərimiz getsin. Bəlkə, irəli getsin. Sağ olun, var olun, minnətdarım. Bizə sizə bu dəyərli fikirlərinizə görə təşəkkür edir. Oradan da deyir, vətən bölməyəcək ki, torpaqlarla pay olmaz. Əlbəttə ki, öz torpaqlarımız özümüzə qayacaq. Hələ yenə də qaydası işlərimiz, görüləsi işlərimiz çoxdur. Tərv edəməyəlim, siz də bir şair kimi, şeir söyləmək istəməzdir. Bəlkə sizə bir sözünüz var. Mənim nə qədər şeydir? Amma eyb yoxdur, gələn kitabınızın təqdimatında, bəlkə istəyərdiniz, deyərdiniz təqdimatında. Buyurun, bir şeyinizi deyə alaq sizin. Bildiyimiz kimi bizim mətbəyimiz də var. Tərbiyyət müəllimin Dalbadalı 3 kitabı bəyat dediyiniz kimi. Bəli, 3 kitabı. Çapdan çıxdı özünə təqdim alın. Doğucuların stolüstü kitabıdır. Hamı da bəyənir, yüksək səviyyədə kitablar çıxdı. İki mətnə var. İlahi insanı yaradan zaman fəsillər yaratdı insana həyat. İnsan da fəsil tək qurumlu dövran yaradan qüvvətin hikmətini var. Fəsillər insanın öz surətidir. İnsan təbiyyətin bir qismətidir. İlahi yaradan öz müddətidir. Yaradan qüvvətin hikmətini var. Uşaqlıq dövrünü yaza bənzədi. Anadan uşaq da dünyaya gəlib. Baharda həyatda nedə dirçədi, Allah hücrətin kimətinə var. Yay da bənzədi gənclik dövrünə. Nedə də bənzəyir bir-birinə. Hərarət yerini verir sərinə. Yaradan hücrətinin kimətinə var. Payız da bənzəyir ahıl yar. Baktına. Ömrü qısalaraq dönür yarpağa, yarpaq tək ömrünü tökür sola, sağa, yaradan qüdrətin hikmətinə var. Qışdakı bənzəyir ömrün sonuna, torpaq da çağırır onu yanına, əbədi yuxuda qonur canına, yaradan qüdrətin hikmətinə var. Tarverdi, dərk ilə böyük hikməti, Ağınla sərf elə böyük niyəməti, sənə bəhş etdiyi həyat qisməti, yaradan ücretin hikməti. Alqışlar, doğrudan bir gün anadan gözəl. Çox gözəl şeylər söylüyor. Mən bəlkə bir kuplet mən də deyim, anam haqqında. Bugün buradan bizim analarımız da var, Mələkə xanım da gözəldir, ziyalı, həm də anadır. Sizlər gözəl, yəni Sahiba xanım, hamını, bütün analarımızı, Anam, evlada bağlıdır ömrü həyatı, min ilə əvəzdir bircə saatı, kəsilməz dilindən layla bayatı, qayğılı duyğulu ürəkdir anam, ürəkdir anam. Bilməz ikə nədir ucalanda da, özünü tox tutar ac olanda da, oğluna, qızına qocalanda da, isti qucağıyla gərəkdir anam, gərəkdir anam. Sözlər şirinləşər şirin dilində, aləmə nur yayar üzü güləndə, bəzən polad sınar onun əlində, bəzən ipək kimi kövrəkdir ana, kövrəkdir ana. Ay günəm, yadımdan çıxmaz bu məsəl, heç vaxt son sözümü demərəm əzəl, gözəllər yanında, hamıdan gözəl, mələklər yanında, mələkdir anam, mələkdir anam. Allah dünyasını dəyişmiş analara, Bəkanları cənnət, ruhları şad olsun. Mənim də anama çox sözlərim var idi. Amma bugün 2024-də anam rəhmətə getdi. Anama o qədər sözləri yazmışdım, şeirlər yazmışdım ki. Deyirdim, ana, məni evlatlardan seçirsən, eşitmişəm canıma and içirsən. Nə günahım olsa ondan keçirsən, sən ey mənim hər dərdimə qalanım, pərvanə tək qoy başına dolanım.
sevimlimsən, istəhlimsən, anamsan, mənim üçün peyğəmbərsən, imamsan, canım qurban, can yandıran canına, cənnət biləm hər gələndə yanına. Anam mənim üçün elə bilirdim cənnətdir. Anam mənim üçün dünyasını dəyişdi. Allah anama rəhmət eləsin, bütün ölən analara. Rəhmətə gedən analara Allah rəhmət eləsin. Bəli, mən əlbəttə analar hamısı mələkdir. Nə qədər mən bir yaxşı elədim. Analar haqqında yazılsa da, mahnılar oxunsa da, bəstələnsə də yenə də azdır. Çünki ana müqəddəs, anadan yüksək səviyyə, yəni yoxdur. Buyurun, sizin sözünüz varsa Əli Yusuf müəllim. Yəni, həyatımızı gözəlləşdirən, insanları bir və sevdirən, sevgi haqqında istəyən bir kişi. Hə, doğrudan. Yani. Sevgisiz həyat yoxdur. Vətənə sevgi, elə sevgi, torpağa sevgi, anaya sevgi. Üzgün məni elə baxma, ürəyimi dərdə, ürəyimi dərdən, üzgün məni elə baxma, ürəyimi dərdə sarma. Çaylar təki, coşum axma, söyləsən, necə düzəm. Yanağımda göz yaşıma, özmür qəlbim baxışına, vurulmuşam göz qaşına, söylə sənsiz necə dövrəm. Əksim qalıb gözlərimdə, sözüm qalıb ürəyimdə, əlislərin əllərimdə, söylə sənsiz necə dövrəm. Tərk eylədin nədən məni, çəkən birəm həsrətini, harada görürüm axı səni, söylə sənsiz necə dövrəm. Dərk çəkməkdən ərmişəm. Yollarını gözləmişəm, çox yaşıma, göz yaşıma bələmişəm, söylə sənsiz, necə dövrəm. Aparmışsan dizliyimi, odlamışsan ürəyimi, uç eylədin gəldiyimi, söylə sənsiz, necə dövrəm. Sağ olun. Doğrudan da sənsiz necə dövsək, hər şey yaxşı olar, inşallah sevgisiz həyat yoxdur. Bəli, Risalə xanım, sizdən də yenidən bir şiir. Buyurun. Bir də yaradıcılığını söyləyər. Yəqin ki, davamı olacaq da bu axırıncı deyil kitabınız. Məncə ikinci kitabı. İkinci kitabı Nasirdən ibarətdir. Hal-hazırda hazırdır demək olar ki, verəcəm çapa yaxın zamanlarda inşallah. Bu fəaliyyətinizdə də yaradıcılığınızda da uğurlar arzulayıram. Həm də son olmasın. Buyurun bir şeirinizi. Təşəkkür edirəm. Mən də bir sinçaklı şeir söyləyəcəm. Ha, bəli. Sevə-sevə görüşünə gəlmişəm. Bu həsrətin üzdü məni, əzizim. Sənsiz günü gündən solur bənizim. Çüçrəyib daşsa da coşqun dənizim. O coşqun dənizi keçib gəlmişəm. Sevə-sevə görüşünə gəlmişəm. Uzaqlarda dolaşsam da, gəzsən də. Tənhalıqdan sən usanıb bessən də. Arada bir incisən də, küssən də, sənin könlünü almağa gəlmişəm. Sevə-sevə görüşünə gəlmişəm. Gəl nə olar, anla mənim halımı. Məni dərdə salıb alma canımı. Sənə qurban verərəm hər anımı. Bax, ömrümdən pay verməyə gəlmişəm. Sevə-sevə görüşünə gəlmişəm. Nədir gözlərində yenə qəm, kədər? Sənsiz yaşayıram bu ömrü hədər. Həsrətinə mən dözəcəm nə qədər? Bu həsrətə son qoymağa gəlmişəm. Sevə-sevə görüşünə gəlmişəm. Müsaləyəm, saralıram, soluram. Bulut kimi mən də bəzən doluram. Ay insafsız, görmürsən ki ölürəm? Bu ölümü gözə alıb gəlmişəm. Sevə-sevə görüşünə gəlmişəm. Sevə-sevə görüşünə gəlmişəm. Əlbəttə, dünyanı gözəllik və sevgi xilas edəcək. Biz də siz izləyicilərin görüşünə sevə-sevə gəldik. Sevə-sevə də sizlərlə son olmasın. Bu bizim axırıncı gedirik. Sonda bizim tarzənimiz İslam müəllimin ifasına hələlik deyirik. Mehribandır. Buyurun.